Trend Xəbər kanalımızın dəyərli izləyicilərinin hər birinə salam. Kanalımıza abunə olub, videonu bəyənməyi unutmayın. Erməni bloger Natalya Aleksanyan Qarabağ erməniləri Azərbaycanı tərk edəndə sosial şəbəkədə cəsarətli çıxışlar edirdi. İndiyədək yaşanılan hər şeyə görə Qarabağdakı xuntanı günahlandırır, Azərbaycanı köçməyə və yaşamağa hazır olduğunu bildirirdi. İctimai TV erməni blogerlə əlaqə yaradıb, vaxtilə səsləndirdiyi fikirlərə toxunub, ona bəzi suallar ünvanlayıb. 10 illiklər ərzində Ermənistan-Azərbaycan münaqişəsi çox sayda insanın ölümünə səbəb oldu. Həm azərbaycanlılar, həm də ermənilər həyatlarını itirdilər. 44 günlük müharibədən sonra bütün dünya Qarabağı Azərbaycan ərazisi kimi tanıdı. Buna görə də düşünürəm ki, iki xalq arasında düşmənçilik əbəs imiş. Bundan sonra öz çiyinlərimə bu yükü götürdüm. Səbəb odur ki, başa düşdüm ki, bu düşmənçiliyə yalnız sülh yolu ilə son qoyula bilər. Belə insanlar Ermənistanda az deyil. Ancaq təəssüf ki, onlar sülhdən danışmağa qorxurlar, deyə Aleksanyan qeyd edib. Aleksanyanın son açıqlamasında Azərbaycan vətəndaşlığı almaq istəməsi haqda fikirlər səsləndirdiyini xatırladan aparıcı ondan bu məqsədlə rəsmi Bakıya müraciət edib etmədiyini soruşub. Qüdsdə ermənilərin yaşadığı məhəllədə inək bağı deyilən ərazidə İsraillilərlə yaşanan qarşıdurma böyüyür. Global Info az məlumat verir ki, daha öncə İsrail polisi ilə münaqişənin yaşandığı və nəticədə 3 erməninin saxlanıldığı hadisənin təfərrüatları məlum olub. Belə ki, Qüdsün erməni patriarxı 2021-ci ildə məhəllənin bir hissəsini Yahudi şirkətinə uzun müddətli icarəyə verib, bununla bağlı müqavilə imzalayıb. Daha sonra məsələ patriarxlıqda ciddi narazılığa səbəb olub. Onlar şirkətə müqavilədən imtina ilə bağlı sənəd göndəriblər, ancaq şirkət bunu qəbul etməyib və müqaviləyə uyğun hərəkət etməyə başlayıb. Noyabrın 5-də Yahudi şirkətinin nümayəndələri icarə müqaviləsinə uyğun olaraq əraziyə tikinti texnikası gətirib. Ertəsi gün məhəllədə yaşayan ermənilərlə İsrail polisi arasında toqquşma olub, daha sonra internet üzərindən ermənilər üçün aktiv dəstək kampaniyası başladılıb, onlar yahudiləri qanunsuz işğalçı kimi göstərməyə başlayıblar. Erməni mediası yazır ki, həqiqətən də bu razılaşma olub və görünür, oradakı ermənilər bilərəkdən özlərinə hücum şəraiti formalaşdırırlar. Beləliklə dəstək kampaniyasını gücləndirməyə çalışırlar. Erməni patriarxı da qəsdən təhdid edildiyini deyir. Səbəb isə oradakı ermənilər Qarabağda yaşanan hadisələrdən sonra qorxublar. Bütün Cənubi Qafqazdakı ermənilərin acınacaqlı vəziyyətdə olduqları, Qüdsdə və dünyanın başqa yerlərində olan həmvətənlərinin də öz gələcəkləri üçün qorxmağa başladığı qeyd olunur.